Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Müəllimlərin işə qəbulu imtahanı ilə əlaqədar olaraq saytdan bir neçə sual qeydə aldım. Baxaq, 3-ə qarşı 6-dır, 9-a qarşı 72-dir, 2-yə qarşı 2-dir, 5-ə qarşı nə olar? Burada nə baş verir əslində? 3-ə qarşı 6-dır. Yəni 3 vurulur 3-dən 1 vahid az olan ədədə. Aydındır mı? Yəni 3 vurulur 2-yə. Özündən 1 vahid aza. 6. 9 vurulur özündən 1 vahid aza. Yəni 9 minus 1. 8. Olur 72. Və yaxud 2-yə qarşı nə 2 durur? 2 vurulur özündən 1 vahid aza. Yəni 1-ə. Və 2-yədir. 5-ə qarşı nə duracaq? Bilmək üçün 5-i vururuq 5-dən 1 vahid aza. Yəni, özündən 1 vahid aza. Yəni, 4-ə. 5 vur 4, 20. Doğru cavabdır. İkinci sual belə bir ardıcalıqdır. Burada nə baş verir əslində? 1 və 8, sonra 17 gəlir. Niyə 17 gəlir? 1 üstə 8, 9 edir. Sanki 8 üzərinə 9 əlavə olunur. Aydınlamı? Yəni, 9 əlavə olunur. 17 alınır. 17 üstə 25 əlavə olunur. Niyə 25? Çünki burada belə yazdım, bunların cəmi 9 olur. Niyə 25? Çünki 8 və 17-nin cəmi 25-dir. 42 yazılır. Və görünür ki, ədədlər arasındakı ədədlər, hər iki ədədin cəmi əlavə olunur. İndi 42-nin üzərinə nə əlavə olunacaq uşaqlar? Yəqin ki, 17 və 42-nin cəmi əlavə olunacaq. 17 üstə gəl 42, 59. 42 üstə gəl 59 neçə olur? 101 olur. Belə. Və 101-dən sonra 244 yazılıb səhət onun doğruluğunu dəqiqləşdirək. Gördüyünüz kimi, onun üzərinə 101 və 42-nin cəmi 143-ü əlavə ediblər. 101 üstə gəl 143, 244 olub. Aydınlıq, yəni belə bir şey. Bir də demək istəyirəm, dəyərli izləyicilər. 1, 8, yəni 1 və 8-in cəmi, bax, 1 və 8-in cəmi 9 edir. Yəni, ikinci ədədə 9 əlavə olunur. Onların cəmi 9 edir. Əlavə olunur 8-in üzərinə. Aydındırma, bax, indi yaxşı yazdım. 17 olur. 8, 17-nin cəmi 25 edir. O əlavə olunur 17-nin üzərinə. 42 olur. Aydındırma. Yenidən, 17 və 42-nin cəmi 59 olur və o əlavə olunur 42-nin üzərinə. Aydındırma, bax, üstə gəl 59. Bax, indi yaxşı yazdım. 42 üstə 59, 101 olur. 42 və 101-in cəmi 143 olur və o 143 əlavə olunur 101-in üzərinə. Və beləliklə, 244 alınır. Yəni, biz artıq əmin oluruq ki, biz düz yazmışıq. Ona görə sual işarətinin yerində nə yazılmalıdır? 101 yazılmalıdır. Növbəti sual da maraqlıdır. 6-ya qarşı 66-dır, 8-ə qarşı 104, belə bir ardıcılıqdır. 12-ə qarşı nə olacaq? Burada nə baş verir əslində? 6 vurulur 6 üstə gəl 5-ə. Yəni, özü üstə gəl 1 vahid az. Üzr istəyirəm, özü üstə gəl 5. Yəni, 6 niyə 11-ə vurulur? 66 alınır. Çünki 6 vurulur özündən 5 vahid böyük bir ədədə. Aydındır mı? Və yaxud 8-ə qarşı niyə 104 durur? Çünki 8 vurulur özündən 5 vahid böyük olan bir ədədə. Yəni, 8 vur 13, 104 edir. Və yaxud 10-a qarşı niyə 150 durur? Çünki 10 vurulur özündən 5 vahid böyük olan bir ədədə. 150 edir. 12-yə qarşı nə duracaq? Yəni, 12 vurulacaq özündən 5 vahid böyük olan bir ədədə. Aydındır mı? 12 vur 17 doğru cavabdır. Problem deyil uşaqlar. Hesablayaq. 204. Bəli, doğru cavabdır.
Növbəti sual belə bir sıradır. 7, 14, 19, 29, 40, 44 və sual işarəsi. Burada nə yazılmalıdır sual işarəsinin yerinə? Uşaqlar, diqqət edin. Elə bil, 7-nin üzərinə 7 əlavə olunub. Öz rəqəmlərinin cəmi sanki. 14-ün üzərinə 5 əlavə olunub. Niyə? Çünki 14-ün rəqəmlərinin cəmi 5 edir. 1 üstə gəl 4. 19 yazılıb. 19-un üzərinə 10 əlavə olunub. Niyə? Çünki 19-un rəqəmlərinin cəmi 1 üstə gəl 9, 10 edir. Ona görə 29 yazılıb. Və 29-un üzərinə 11 əlavə olunub. 40 yazılıb. Niyə 11? Çünki 29-un rəqəmlərinin cəmi 2 üstə gəl 9, 11 edir. Ona görə. 40-ın üzərinə 4 əlavə olunub. 44 yazılıb. Niyə? Çünki 40-ın rəqəmlərinin cəmi 4 üstə 0, 4 edir. Ona görə, indi uşaqlar 44-ün üzərinə nə əlavə etməliyik? 8. Çünki 44-ün rəqəmlərinin cəmi 8 edir. Ona görə, orada görünür ki, 52 alınmalıdır. Növbəti sual yenə bir sıradır. Yəni, gördüyünüz kimi ekranda görürsünüz. Sual işarətinin yerinə hansı ədəd yazılmalıdır? Burada nə baş verir əslində? 1-ə qarşı 0, 1 vurulur 0-a, deyək ki, 2-ə qarşı 4, 2 vurulur 2-yə, 4, 3-ə qarşı 18, 3 vurulur 6-ya, 4-ə qarşı 48, yəni 4 vurulur 12-yə, 5 vurulur 5-ə qarşı 100, görünür ki, 5 20-yə vurulur. 6-ya qarşı 180, görünür ki, 6 30-a vurulur. Və 7 nəyə vurulacaq? Gördüyünüz kimi, birinci sırada ədədlərimiz bir-bir artır, o heç. Yəni, 1, 2, 3, 4, 5, 6, 7, yəni yuxarıdan aşağı baxandı. Amma yuxarıdan aşağı baxandı, ikinci vuruqlar öncə 2 vaid artır, sonra 4 vaid artır. Yəni, 0-a vurulur öncə, bunu belə yazdım. Öncə vur 0. Vur 2, yəni vur 6, belə yazdım. Vur 12, vur 20, öncə yazdım. Vur 30, yəni budur ikinci vuruqlar. Burada nə baş verir? Bax, 2 vahid artıb, 4 vahid artıb, bax, 6 vahid artıb, bax, 8 vahid artıb, bax, 10 vahid artıb, düzdür mü? Yəni, gördüyünüz kimi cüt saydı, yəni 2-2 artıb. Demək ki, 12 artması lazımdır. Yəni, burada ikinci vurğun 42, 30 üstə 12, 42 olması lazımdır. Aydındır. Demək ki, uşaqlar 7-42-yə vurulacaq. 7-42-yə vurulacaq və cavab tapılacaq. Olacaq 294. Tamam. Növbəti sual əslində riziyyat olaraq yəni əlaqəlidir. Olsun, eybi yox. Yəni, onu mənə riyaziyyatını yazıram. 200 manata alınan mal əvvəlcə 10% qalxdı. Bax, malın qiyməti 200 manatdır. 10% qalxdı. Bu deməkdir ki, 200-ün üzərinə 200-ün 10%-i əlavə olundu. Yəni, 200-ün 10%-i 200 vur 10 böl 100 edir. O isə 20 edir. 210 faiz 20 edir və 200 üstə 20, 220 edir. Və sonra yenə 10 faiz qalxdı. Bu deməkdir ki, yeni qiymət, yəni 220-nin üzərinə yenidən 220-nin 10 faizini gəlirəm. O isə 220-nin 10 faizi 22 edir. 220 üstə 22, 242 edir. Və daha sonra 20 faiz düşdü. Düşdü o deməkdir ki, uşaqlar, 242 onun 242 minus 242-nin 20%-i. O isə 242-nin 20%-i tamla alınır. Bəli. 242 böl 5, 242 minus 242-ni 5-ə böləndə. Baxın. -48.4 bərabər. Hesablayaq uşaqlara. Hər halda qəpiklə qalacaq. Ona görə elə biraz incidir. Eyb yox. 242-dən çıxa 48 tam 10-da 4-ü. Nə qədər olur? 6 tam 3 8 183 tam yəni baxın
193, özür istəyirəm. Yəni 193 tam onda 6 almır. O isə 193 manat 60 qəpik deməkdir. 193 manat 60 qəpik deməkdir. Ümumiyyətlə, bilirəm, faiz məsələləri, yaş məsələləri daha çox yaxşı olar ki, göstərim. Yəni, hər halda növbəti videolarda qeydə alaram, miqə az qalır ona görə. Növbəti sual belə bir sualdır. Maraqlı sualdır, sevdim bu sualı. 6-16, 2-2-9-6. Əslində, o 2-2 deyil, 22-dir. 9-6 deyil, 96-dır. İlə baxmaq lazımdır uşaqlar. Bax, 6 üstə gəl 16, bərabərdir 22, 6 vur 16, 96. Aydındır mı? Yəni, o virgüllər qoyulub, o çaşdırır adamı. Amma əslində 2-2, 22, 9-6, 96. İlə mənada, aydındır mı? İndi burada da, bax, 4 üstə 18, 22-dir. Yəni, aydındır mı? 4 üstə gəl 18, 22-dir. Biz bir daha əmin oluruq ki, düz yazırıq. Amma 4 vur 18, yəni 72 edir. Demək ki, 7 yazılıb, sual işarətinin yerinə 2 yazılmalıdır. Ona görə cavab 2-dir. Növbəti sual bir mühüm riyazi cəhətinə görə beşliyə daxil olmayanı tapın. Düşünürəm ki, 63 olar hər halda. Niyə? Çünki sadədir bu ədədlərin hər birisi. Yəni, mən bu sualları qeydə aldım, doğru cavablarını yəni bilmirəm. Hər halda mən düz yanaşıram, amma yenə də. Hər biri sadədir. Yəni, mən elə yanaşdım riyazi cəhətinə görə. Yəni, sadədir. Sadədir nədir? Yəni, yalnız vahidə və özünə bölünür. Amma 63 sadə deyil, mürəkkəb ədəddir. 2-dən artıq böləni var. Növbəti sual belə bir dairədir. Seçdim bu sualı. Nədir əslində bu? Gördüyünüz kimi sağ tərəfdə kvadratlardır. Yəni, təbii ki, 64 8-in kvadratıdır, 144 250 olur. Hamısı kvadratik ədədlərdir. Amma əslində nə baş verir burada? Burada nə baş verir əslində? Yəni, burada bir vahid artırır, sonra kvadratı yüksəldir. Bax, 11 deyil, 11-in kvadratı yoxdur sağ tərəfdə. O 11-i bir vahid artırır, 12 olur. Sonra kvadrata yüksəldir, sağ tərəfə yazır onun. Yəni, mütləq deyil, üzbəyiz olsun buradadır. Yəni, bir vahid artırır 12, kvadratı 144. Bax, elə bir formada proses gedir. Bax, bizim 2 deyil 11-in altında. Onu bir vahid artırırıq, 3 olur. Və onu kvadrata yüksəldirik, sağ tərəfə yazırıq. Bax, burada. Yenə deyirəm, o mütləq deyil, yan-yana qalmaz. Məsələn, 7 deyil uşaqlar. Nə olub? 7 bir vahid artır, 8 kvadratı 64. Bax, belə bir şey. Bax, 15 deyil, bax, 15 deyil, 15-i bir vahid artırır, 16 kvadratı 256. Bu belə bir şey, aydındır mı? Və 8 bir vahid artır, yəni 9 olur və onun kvadratı 81 olur. Demək ki, burada 81 çatmır, aydın mı? Yəni, 8-in kvadratı, bir vahid artır, 9 kvadratı 81. Ona görə orada doğru cavab 81-dir. Çünki digər ədədlərin hamısının bir vahid artıb kvadratı orada yazılıb. Bircə 8-in bir vahid artırıb kvadratı yazılmayıb. Ona görə orada 81 cavabdır. Növbəti sual ardıcıllığı tamamlayın. 10-cu sualda əslində nə baş verir? Çətin deyil, amma seçdim. 13-16 arasında 3 vahid fərqi var. 16 və 25 arasında 9 vahid fərqi var. 25 və 52 arasında gördüyünüz kimi 27 vahid fərqi var. 52 və 133 arasında isə 81 vahid fərqi var. Düzdür mü uşaqlar? İndi neçə vahid fərqi olması lazımdır? Diqqət etsəniz, ədədlər 3-ün qüvvətləridir. Bəli, bəli, 3-ün qüvvətləridir. Yəni, 3, 3 üzəri 1-dir, 9, 3 üzəri 2-dir, 27, 3 üzəri 3-dür, 81, 3 üzəri 4-dür. Demək ki, 3 üzəri 5 növbədədir, növbədədir. 3 üzəri 5 isə 243 edir, yəni 3-ün 5-ci qüvvəti. Ona görə, uşaqlar, biz 133 üzərinə 243 gəlib növbət ədədi tapmalıyıq. O isə 376. Bəli. Növbəti sual da maraqlıdır. Burada əslində nə baş verir? Ümumiyyətlə, bu dairəvi diaqramlar, yəni bunlarda müxtəlif üsullar vardır. Saat əqrəbi istiqamətinə, əksi istiqamətinə və yaxud üzbəyiz istiqamətlərdə. Bu üzbəyizdir. Nə baş verir? Yəni, ədəd, deyək ki, sağda olan ədədlər 5 vahid azalır və kvadrata yüksəlir. Bax, 5 vahid azalır,
5-i 5 faiz azaltsaq 0 olar, amma kvadratı 0 olar. Yəni yazılır qarşı tərəfə. Aydındır. Bəli, bəli. Yəni uşaqlar, bax bir də deyirəm, 5 deyil, bunu 5 faiz azaldır. 0 kvadratı 0 yazılır qarşı tərəfə. 6 deyil, məsələn, 6 deyil. 6-nı 5 faiz azaldır, 1 kvadratı 1 yazılır qarşı tərəfə. Bax, belə bir şey. İndi 9 deyil, 9-u 5 faiz azaldır, 4 kvadratı 16 yazılır qarşı tərəfə. İndi burada 12-dir və 12-ni biz nə edərik uşaqlar? 5 vahid azaldarıq, 7 olar. Və 7-nin kvadratı 49 burada sual işarəsinin yerinə yazılmalıdır. Növbəti sual uyğunluqdan istifadə etməklə tapın. Yəni 2-yə qarşı 4-dür, 5-ə qarşı 15-dir, 6-ya qarşı. Əslində mən bu sualı qeydə alanda sonra gördüm ki, vay, asandıymış, laf asandıymış. Nə baş verir? Vur 2, 2 vur 2, sonra vur 3 baş verir. 5 vur 3. Sonra vur 4 baş verir. 6 vur 4, 24. Sonra vur 5 baş verir. Yəni 8 vur 5, 40. İndi uşaqlar nə baş verməlidir? Təbii ki, vur 6 baş verməlidir. Yəni 2, 3, 4, 5 növbədə 6 gəlməlidir. Ona görə 7 vur 6 olar 42. Yəni burada cavab 42-dir. Növbəti sual sizində nədir? Burada nə baş verir? Bunlar da maraqlı tiplərdir. Yenə də məntiq elə bir sahədir ki, onu müəllim yönləndirdi. Yenə də əsas yük şagirdin qarşı tərəfin üzərində düşür. Müəllim sadəcə yönləndirir. Və material olaraq çox sual çalışmaq lazımdır. Sadəcə məntiq sahəsində bacarıqlı olmaq üçün çoxlu suallar çalışmaq lazımdır. Başqa heç nə yoxdur. İndi uşaqlar, məsələn, burada nə baş verir? Tutalım, mən bir üsul deyim. Üzbəyüz, 6 üstə 6, 12 edir, 24 üstə 2, 26 edir, 26 minus 12, 14 edir. Yəni, belə bir proses baş verir orada. Aydındım, 14 yazılır ortaya. Bax, yenə deyirəm, uşaqlar, bax, 24, 2, olur neçə? 26. 6 və 6 olur 12. 26 çıx 12 olur 14. Aydındım, belə bir şey. Bax, növbəti şəkildə yenə o baş verir. Bax, 4 və 7, 11 olur. 5 və 8, 13 olur. Onların fərqi isə 13 minus 11, 2 olur. Və o yazılır bu arada. Bəli. İndi uşaqlar, bizə uyğun olan variantı tapmalıyıq. Təbii ki, bu sual variantdan qaydalan sualdır. Burada 8 üstə 9, 17 edir. Biz əgər ikinci variantı seçsək, x-a 16, y-a 1 yazsaq düz olar. Niyə? Çünki 2 üstə gəl 16, 18 edər, 8 üstə 9, 17 edər və onları çıxanda 1 edər. Bəli. Yəni, bax, bu şəkildə, yenə deyirəm, x 16 olsa, əgər, y 1 olsa, əgər, x 16 olsa, əgər, yəni 16 üzbəyüz baxanda 16 və bax, 16 və 2, 18 olar, 8 və 9, 17 olar və onların fərqi doğrudan da 1 olar. Tamam. Növbəti sual da çətin deyil, amma seçim bu tiplər də həmişə müqlərdə iştirak edir, kitablarda da çoxdur. Mən bir dənə qeydə aldım, nə baş verir? 72 və 36 toplam toplanılır və hal-hazırda 4-ə bölünür. Yəni, bu tiplər belədir, yəni kənarlar görsən ki, ortanı verir. Necəsə verirsə, verir. İndi hal-hazırda toplayıb 4-ə bölürük. Yəni, 72 üstə gəl 36, 108, yəni 108-i 4-ə böləndə 27. Yəni, bunlar belə, bu sual belə hazırlanır. Yəni, kənarlar toplanılır, 4-ə bölünür, ortaya yazılır. Bu, yenə elə ikinci sıramızda. 102 üstə gəl 18, 120 böl 4, 30 edir. Yəni, sən demə, bu nə edir? Kənarları toplayır və 4-ə bölür, 30 yazır hər dəfə, ortaya yazır hər dəfəsində. İndi bizim nə edərik? 16 və 20-ni toplayarıq, 36 edər və 4-ə bölərik, 9 edər. Yəni, burada 9 yazılmalıdır. Bir dənə də baxaq, sondur. Bu maraqlıdır, bu sualda sevdim. Nə baş verir əslində? 1, 2, 3, 2 edər. Sən demə, bu ədədə ortaq kimi bir şeydir. Yəni, bu toplayır, həmin ədədləri toplayır dəyərli izləyicilər və bölür onların sayına. Sayına bölür. Sanki ədədə orta tapırmış. Bax, ikinci sıraya baxaq. Bax, ədədləri toplayır. 2 üstə 4, üstə 5, üstə 1, üstə 8. Düzdür. Olur, neçə? 10, 20 olur. Burada nə qədər ədəd var? Burada nə qədər ədəd var? 5 dənə ədəd var. O 5-ə bölür. 20-ni 5-ə bölür, yəni ədədlərin sayına bölür. Aydındır mı? Bəli. Bax, indi uşaqlar, biz bunları toplayaq, görə neçə edir? Orada 5 dənə ədəd var 3-cü sırada. 10, 15 edir toplam.
Yəni bu 5-in cəmi 15 edir. Onların sayına böləndə 5-ə 3 alınır. Yəni gördüyünüz kimi biz artıq oradakı məntiqi tutmuşuq və indi tapaq doğru cavabı. 2, 7, 10, 7, 2, yəni 4 ədəd var orada. Nə edirik? Toplayırıq və 4-ə bölürük. Aydın. 9, 21, oy. 4-ə yox, üzr istəyirəm. Baxın, 2, 7. Ha, mən bunu 17-də 12 yazmışam. Deyirəm, axı, niyə bölünmədi? 2, 7, 17, 2, 9, 26, 22, 28, bölü 7, 4, 4, 7. Belə uşaqlar, bu qədər hələlik. Amma yenə də yəni, mənim kanalımda düzdür. Məntiqi yox, riyaziyyat daha çox öndədir. Amma mid yaxınlaşır deyə mən hər halda bu günlərdə məntiqə daha çox yer ayıra bilərəm. Bu qədər, sağ olun.